Bugün Cəlilabad rayonundayıq. Samettin Məmmədovla bağlı proses edeyim. Nələr baş verdi? İş hansı mərhələdə? Deməli, hazırlıq iclası keçirilmişdi. Məhkəmənin hazırlığı, məhkəmə istintaqı başladı. Vəsaitlərimiz oldu. Məmmədov Samettin və övladı Məmmədov Elsəvər və Nahid Məmmədov Nahidin işi ilə bağlı. Vəsadətlər verdi, ev tustaqlığı barəsində təmin olunmadı. Digər hadisəni görən şahidlərin, əlavə şahidlərin dindirməsi barəsində vəsadət verdik. Zərər çəkmiş şəxs və digər onların ittiham tərəfinin verdiyi, təqdim etdiyi şahidlərin ifadələri arasında, istintaqla verdiyi ifadələri arasında kəskin ziddiyyət vardı. Məhkəmə prosesi davam eləyir, hələ ki, şahidlərimiz var. Dindirilməmiş. Ona görə də amma həbs qəti imkanının tədbirini dəyişdirməsi barəsində verdiyimiz vəsadət təmin olunmadı. Digər vəsadət isə baxılmamış, yəni bütün şahidlər dindirildikdən sonra məhkəmə tərəfindən baxılacağını bildirdi. Digər iki nəfər ev dustaqlığındadır. Məmmədov Samettinin üstünə barəsində Qarabağ qazisidir. Baxmayaraq ki, Qarabağ, 2-ci Qarabağ müharibəsində döyüş həmi yaralanıblar, həmi 2-ci Qarabağ müharibəsi qazilərdir və mən də ev tustaqlığı barəsində vəsadət verəndə belə əsaslandırdım ki, 3-cü qrup əlildir, gözdən zəifdir. Təsəvvür edin, bir saylı Bakı istintaq təcrübəxanasından aparıb gətirmək həm dövlət üçün əlavə maliyyə itkilərdir, eyni zamanda şəxsin daimi yaşayış yeri var, ittiham olunduğu maddə az ağır cinayətlər qrupuna aiddir, daimi yaşayış yeri var. Təəssüf ki, təmin olunur. Hansı maddə ilə ittiham olunur? Deməli, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 127-203 və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221-21 maddəsi ilə təqsirləndirilir. Növbəti prosesinə vaxta qaldı? 9 fevrala qaldı. 9 fevral 2022-ci.